Son günlər ölkə mediası, cəmiyyəti, sosial şəbəkələr Dövlət Neft Şirkətinin təhlükəsizlik xidmətinin əməkdaşlarının Qarabağ qazilərinə yönəlik şiddət saçan zorakılıq mahiyyətli hərəkətlərindən bəhs edir, narazılıqlar ifadə olunur, haqlı narazılıqlar isə öz apogeyindədir. Mən istərdim ki, məsələyə həm siyasi və xeyli dərəcədə hüquqi bir qiymət verim. Təklif edirəm ki, hazırki problemə yanaşmaq üçün 3 hüquqi kateqoriya mütləq surətdə nəzərə alınmalıdır. 1. Hüquqi nihilizm mahiyyət ondan ibarətdir ki, qüvvədə olan hüquqi göstərişlər, normalar, ümumiyyətlə qanunçuluq göz ardına alınır. Hüquqla və yaxud qanunla əlaqədar olaraq bütün normativ münasibətlər arxa plana keçir. Ortada isə günümüzün timsalında zorakılıq meyilləri, şiddət saçan tendensiya müşahidə olunur. Yəni, bugün heç kimə sirr deyil ki, Azərbaycanın hüquq platformasında, cəmiyyət həyatında, ümumiyyətlə, dövlət idarə etməsində hüquqi nihilizm öz pik nöqtəsindədir. Digər tərəfdən, nəzərə alınmalı hüquqi kateqoriyalardan biri də, daha doğrusu anlayışlardan biri də cəzasızlıq mühitinin ölkə həyatında çox geniş bir vüsət almasıdır. İnsanlar qanun və normalar qarşısında bərabər imkanlara malik deyirlər. Ayrı-ayrı subyektlər qanunun nəinki yanından ümumiyyətlə taxtalayaraq keçir, lakin hər hansı bir məsuliyyət vəd edən tədbirindən üzləşmir. Amma heç bir günahı olmayan və yaxud da ki, qanunvericiliklə formal baxımdan da olsa, az əhəmiyyətli daşısa da belə illərə məhkum olunur, qanunsuz surətdə həbslər yaşayırlar. Eyni zamanda düşünürəm ki, hazırki problemə, yəni Rövnəq Abdullayevin qoçu dəstəsinin qanunvericiliklə nəzərdə tutulmayan dırnaq arası asayiş keşikçilərinin mahiyyətinə varmaq üçün, prosesdə hüquqi dəyər vermək üçün bir bərabərlik anlayışını da mən aydınlıq gətirmək istəyirəm. Bərabərlik ümumiyyətlə hüquqda son dərəcə ciddi institutlardan biri kimi qiymətləndirilir. Burada söhbət ondan getmir ki, hər bir şəxs öz sərvəti və yaxud gücü ilə eyni səviyyədə, yəni burada söhbət gedir absolut mənada, eyni səviyyədə bərabər imkanda olsunlar. Xeyr, hər birimizə bəllidir, böyük mütəfəkkir Jean-Jacques Rousseau'nun İctima Müqavilə adlı fundamental bir əsər mövcuddur. Burada bərabərlik anlayışından əlaqədar mənim yaddaşımda ilişib qalmış maraqlı bir interpretasiya var. Bu mənada Rousseau haqlı olaraq qeyd edir ki, zamanında bərabərlik qeyd etdiyimiz kimi hər bir şəxsin eyni sərvətə və güclü olmasını ifadə eləmir. Burada bərabərlik öz mahiyyətini həmin o güc və sərvətə malik olan insanların öz fəaliyyətini, öz gücünü qanunvericiliklə mövcud olan normallarla məhdudlaşdırmasıdır. Yəni, söhbət oradan bundan gedir ki, insanlar o qədər gücə, o qədər sərvətə malik olmalı deyirlər ki, digərlərini almaq və yaxud əzmək iqtidarında olmuş olsun. Və yaxud da ki, imkanlar maddi cəhətdən aşağı olan insanlar o qədər aşağı həddə yaşamalı deyirlər ki,
güc və sərvət sahiblərinə rahatlıqla satılmış olsun. Artıq biz görürük ki, Azərbaycan hakimiyyəti hazırki haldasa dövlət neft şirkətinin rəhbərliyinin ümumiyyətlə qeyri-müəyyən hüquqi əsaslarla mövcud olan təhlükəsizlik xidmətinin əməkdaşları öz güc və imkanlarını qanunvericiliklə uzlaşdırmırlar. Sadəcə olaraq özbaşınalıqlara yol verirlər, zorakılıq aktları tətbiq edirlər. Mən burada ədalət naminə bir nüansı xüsusilə qeyd etmək istəyirəm ki, əgər həqiqətən də şərt olaraq hesab etsək belə ki, ortada hər hansı bir cinayət adına ictimai təhlükəli, qanuna zidd təqsirli hesab olunan bir əməl adına hərəkət və yaxud hərəkətsizlik mövcuddursa, bunun üçün hüquq mühafizə orqanları mövcuddur, cinayət təqibini həyata keçirən orqanlar olaraq, bunun üçün məhkəmə orqanları mövcuddur. Amma nədənsə, güya dövlət neft şirkətinin balansında olan torpaq üzərində tikilməkdə olan evin sökülməsi üçün nə məhkəməyə müraciət olunubdur, əgər burada mülki və iqtisadi xarakterini gedirsə, nə də qeyd etdiyim kimi cinayət təqibini həyata keçirən hüquq mühafizə orqanlarına, daxili işlər orqanlarına, polisə və ya prokurorluğa müraciət olunmayıbdır. Yəni, ortada qanunvericiliklə nəzərdə tutulmuş konkret mexanizmlər mövcuddur və xüsusilə indiki halda dövlət orqanları vətəndaşlara bir nümunə olaraq münasibətləri özbaşınalıq əsasında deyil, sadəcə hüquq və qanun ortaya qoyduğu normalar əsasında müəyyən etməlidir. Amma əvəzində biz bugün nə görürük? Biz onu görürük ki, mülki geyimli dövlət neft şirkətinin qoçu dəstələri, güya təhlükəsizlik xidmətinin əməkdaşlarıdır. Adamlar heç bir səlahiyyəti olmadığı halda asayiş tədbirləri yerinə yetirib, Qarabağ qazilərini şiddətə məruz qoyurlar, insanları zorakılıqla əzirlər. Məsələ həm də ondan ibarətdir ki, mən bunu təəssüf hissi ilə qeyd edirəm. Hazırki məsələyə, problemə dövlət rəhbərliyi, şəxsən Prezident İlham Əliyev heç bir reaksiya vermir. Bir imkandır, bir fürsətdir. Hamımıza bəllidir ki, bugün Azərbaycanda vətəndaşlarımızın, insanlarımızın əsəbləri gərilmiş vəziyyətdədir. Sosial çalxantı üçün sanki bir qığılcım vacibdir. Bunun hansı faciələrə gətirib çıxaracağını biz bilməmiş deyilik. Biz görürük ki, artıq sanki Azərbaycanda bir inqilabi əhvəruhiyyə sanki hakimiyyət tərəfindən bilərəkdən və yaxud bilməyərəkdən yaradılır. İnsanlar zorakılığa cəlb olunur. Bu baxımdan dövlət rəhbərliyi vətəndaşlarının torpaqlar uğrunda, vətən uğrunda savaş verib bədənin müxtəlif əzalarını itirən şəxslərin yanında deyil. Proses və təcrübə onu göstərir ki, çox təəssüf ki, təyin etdiyi vəzifəli şəxslərin belə deyək, arxasında durur. Burada eyni zamanda məsuliyyət hissi ilə bağlı yaxın təcrübəyə bir ekskurs edib bəzi fikirlərimi də sizlərlə paylaşmaq istəyirəm. Baxın, təxminən bir ay öncə Rövnəq Abdullayevin oğlunun dəyəri 2,5 milyon avro təşkil edən qol sağlığının itməsi ilə bağlı dövrəyə məlumatlar daxil oldu. Bütün sosial media, sosial şəbəkələr günlərlə bu haqda bəhs etdilər, müzakirələr aparıldı. Amma bunun qarşılığı olaraq heç bir tədbir görülmədi, nə siyasət adından, nə hüquq adına. Mən və mənim həmfikirlərim inanmaq istəyirdi ki, bununla bağlı ölkə rəhbərliyi, hüquq mühafizə orqanları müəyyən bir hərəkətə imza atıb, milyonlarla euro təşkil edən bu əşyanın mənbəyi barədə bir maraqlansınlar. Vəzifəli şəxsin əmlakı barədə, bəyannama barədə bir maraqlansınlar. Çünki Rövnəq Abdullayev milyardlarla vəsaitin üzərində az qala sərəncam vermə imkanındadır. Bu baxımdan korrupsiya üçün, rüşvət üçün son dərəcə
münbit bir zəmində fəaliyyət göstərir və cəmiyyətdə də əsas şübhələr var ki, həmin o qol saatının alınma mənbəyi haram pullarla insanların cibinə, dövlətin cibinə, büdcəsinə müdaxilə etməklə əldə olunmuş qol saatıdır. Biz müşahidə etdik ki, bununla bağlı heç bir tədbir görülmədi və heç şübhəsiz ki, Rövnəq Abdullayevin əvəzinə hər hansı bir başqa subyekt olmuş olsaydı və yaxud vəzifəli şəxs olmuş olsaydı, bəlli mənada analoji addım atardı, həndəsi silsilə xarakteri daşıyaraq məsuliyyətsizliyini davam edərdi. Çünki adam cəzasızlıqla qarşılaşdı, öz iradəsini ortaya qoydu və bugün çox rahatlıqla sərəncamında olan qoçu dəstələrini vətən və dövlət uğrunda savaş verən, müzadilə verən qazilərimizin üzərinə göndərir. Bu baxımdan mən bir daha təkrarlayıram, çox təəssüf edirəm ki, prezident imkan varkən vətəndaşlarının, xalqın, qazilərimizin yanında durmaqdan yana olsun. Amma çox təəssüf edirəm ki, üzr istəyirəm. Amma çox təəssüf edirəm ki, proseslər onu göstərir ki, adamlar hüququn və qanunun dili ilə susdurulmayanda, yəni susdurmaq mümkün olmayanda artıq zora üstünlük verilir. Bu da hazırki hakimiyyətin idarə etmə olaraq başlıca özəlliyidir və anatomiyasıdır. Mən digər vacib bir xüsusata toxunmaq istəyirəm, imkan varkən. Şərt olaraq qeyd edirəm ki, mümkündür torpaq üzərində mülkiyyət, istifadə və yaxud icarə hüququ pozulmuş olsun, qeyri-qanun sürətdə torpaq zəbt olunmuş olsun və yaxud da ki, həmin torpaq üzərində qanunsuz tikillər inşa edilsin. Bununla bağlı sivil hüquqi vasitələr var. Mütləq idi ki, Azərbaycan hakimiyyəti, Dövlət Neft Şirkəti məhkəmələrə hüquq mühafizə orqanlarına müraciət etsin. Nəyin ki, insanlarımızın gözünün qarşısında Qarabağ müharibəsində bədənin müxtəlif əzalarını itirmiş qazilərə şiddət tətbiq etsin. Hələ bu azmış kimi öz peşə fəaliyyətlərini həyata keçirərkən bir neçə jurnalistə, qələm sahibinə analoji şiddət tətbiq olunsun. Bilirsiniz, məsələnin mahiyyəti ondan ibarətdir ki, sivil cəmiyyətin nümayəndələri olaraq, vətəndaş cəmiyyətinin təmsilçiləri olaraq, bütövlükdə hazırki hakimiyyətlə, onun yürütdüyü siyasi və hüquqi mövqeyi ilə razılaşmayan insanlar olaraq səy etməliyik ki, bizlərə qarşı göstərilən zorakılığa, zorakılıq dilində reaksiya verməyək, yenə də dinc üsullarla sivil qaydədə mübarizəmizi apararaq. Bu mənada mən Qarabağ qazilərini, qardaşlarımızı səbrə dəvət edirəm. Onlara göstərilən şiddət zorakılıq nə qədər acı olsa da, nə qədər qəbul olunmaz olsa da, amma bütün mənalarda biz qeyd etdiyim kimi zorakılıq xəttində qətiyyən reaksiya verməkdən çəkinməliyik. Mən fürsətdən istifadə edib qeyd edirəm ki, bu problemdən dolayı son iki gündür ki, Azərbaycan cəmiyyəti çox narahatçılıq ifadə edir. Hüquqşünas olaraq imkanlarım həddində, qabiliyyətimin səviyyəsində qazilərimizin yanındayam. Onların hüquqlarının, onların tapdanılmış azadlıqlarının bərpası üçün nə kimi imkanlar varsa onları səfərbər etməyə hazıram.